Hafta sonuna dek Abşeron yarımadasının isti hava dalgalarının təsiri altında olacağı, havanın temperaturunun 37-40 derece olacağı gözlənilir. Yüksək temperatur, durğun ve rütubətli hava şəraitinde bəzi saatlerde bürkü yarana bilər. Şəhər mühitində gece saatlerinde de havanın temperaturu normada yüksək olması gözlənilir. Bu cür hava şəraiti əksər əhali üçün əlverişsizdir. Bu günlərdə tez-tez maya qəbul etmək, günəş altında olarkən baş örtüklərindən, çətirlərdən istifadə etmək, açıq havada uzun müddət qalmamaq tövsiyə olunur. Özünüzü gün vurma və isti vurmadan qoruyun.